Azerbaycan Respublikası'nın devlet bayrağı altında silahlı kuvvetlerin şahsi heyeti tribunaya doğru ilerliyor. Devlet bayrağımız her bir Azerbaycan vatandaşı için mükeddes, azizdir. Azerbaycan Halk Cumhuriyeti'nin bu üç renkli bayrağı uzun iller geçtikten sonra yeniden Ulu Önderimiz Heydar Aliyev tarafından kaldırılmış ve bu bayrak bugün de itibarlı ellerdedir. Ülkemizde ilk defa olarak devlet bayrağı bayramının kayıt olunması harika hadisedir. Azerbaycan Prezidenti devlet bayrağı meydanındaki nitkinde demiştir. Bizim bayrağımız gurur menbeğimizdir. Bizim bayrağımız canımızdır, yüreğimizdir. Bugün Azerbaycan'ın her bir yerinde devlet bayrağı dalgalanır. Azerbaycan arazi bütövlüğünü berpa edenden sonra milli devlet bayrağımız bugün hele de işgal altında olan torpaklarda kaldırılacaktır. Bizim bayrağımız Dağlık Karabağ'da, Han kendinde, Şuşa'da dalgalanacaktır. Bu bütün halkımızın arzusudur. Silahlı kuvvetlerin, koşun növlerinin dövüş bayrakları tribunaya yaklaşır. Əskəri şücaət və rəşadət rəmzi olan bu bayraqlar altında Azərbaycan əskəri xalqımızın və dövlətimizin tarixinə daha parlaq səhifələr yazacaq. Bu müqəddəs bayraqları həmişə uca tutacaq və bu bayraqlar altında daha böyük qələbələr qazanacaqlar. Xalqımızın ümumi milli lideri Heydər Əliyevin 40 il öncə yaratdığı Cəmşid Naxçıvansk adına hərbi liseyin kursantları, bu liseyi Heydər Əliyevin Azərbaycanın her tarixinə bəxş etdiyi en büyük töhfələrdən biridir. Quru qoşunları, hərbi hava qüvvələri və hərbi dəniz qüvvələrinin zabitləri tribun önündən keçirlər. Onların döyüş, mənəvi psixoloji hazırlığı silahlı qüvvələrimizin günbəgün möhkəmlənməsini və inkişaf etməsini təmin edir. Vaktiyle Ulu Önderimiz Ali Hərbi Mektəblərin buraxılış mərasimində demişdi. Sizin karşınızda çok büyük yol var. Yol hamar değil. Yol uzun yoldur. Cür ve cür maniyelerle bağlı olan yoldur. O yolu her biriniz geçmelisiniz. Bu yol müstəqil Azərbaycanın geleceği yoludur. Azərbaycan zabitleri bu yolla inanla ilerleyirler. Hərbi hava qüvvələrinin və hərbi dəniz qüvvələrinin zabitləri gənc yaşlarında talihlərini hərbi peşəyə zabiti peşəsinə həsr etmiş xüsusi təyinatlı təhsil müəssisələrinin kursantları tribunaya yaxınlaşırlar. Qarşıda Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinin kursantları irəliyirlər. Bu Ali Hərbi Məktəbdə yüksək standartlara uyğun hərbi təhsil şəraiti yaradılmış, maddi texniki, tədris bazası daha da genişlənmişdir. Burada digər ölkələrin gəncləri də zabiti peşəsindən yaranırlar. Silahlı qüvvələrin təlim və tədris mərkəzi, silahlı qüvvələrin hərbi akademiyası, gizirlər məktəbi, çavuş hazırlığı məktəbi, Azərbaycan Tibb Universiteti nəzdində hərbi tibbi fakültə, sülh naminə tərəfdaşlıq təlim mərkəzi, Simulasiya mərkəzi və lazer sistemli poligonlar yüksək ixtisaslı peşəkar hərbi kadrların yetişdirilməsində mühim rol oynayır. Ordu korpuslarını təmsil edən motorcular, onların sıralarında Azərbaycan Respublikasının müstəqilliyinin və ərazi bütövlüyünün qorunub saxlanmasında xüsusi xidmətlərinə görə Azərbaycan Prezidentinin sərəncamı ilə orden və medallarla təltif olunmuş onlarla döyüşçü vardır. Azadlıq meydanında hərbi parad getdiyi anlarda bütün ordu korpuslarını
mevcut iknaz tabakların nümayenlerinin tribün önünden galebe azmiyle ilerlediler bir vakta elinde silah vatanın keşiğinde dayanan bütün asker ve zabitlerimizi selamlıyoruz. Hərbi Heyreçliği Mektəbinin ve Hərbi Denizçiliği Mektəbinin kursantları tribün önünden geçirdiler. Azerbaycan Respublikası'nın silahlı güvelerinin sülmeramlıları 1997 yılında yaralanmış sülmeramlılar taburu beynəlxalq əməliyyatlarda uğurla iştirak edir. Hərbi parad getdiyi anlarda vətənimizdən çox uzaqlarda sülhün əmranlığın keşiyində dayanan sabitliyin yaradılması, qıpçaşların qarşısına alınması, strateji əhmiyyət obyektlərin mühafizəsi üçün səylərini əsirgəməyən əsker və zabitlərimizi salamlayır. Bundan sonra da xidmətində onlara uğurlar arzulayırıq. Ordu korpusları temsil eden muhtarışlar, Azerbaycan askeri, vatan sana arkalanır. Halkımız inanır ki düşmenle yüze dayanan vatan müdafiyeçileri bundan sonra da Azerbaycan'ın erazi bütünlüğünü şerefle koruyacaktır. Azerbaycan'ın milli kahramanı Mübariz İbrahimov, İgilge Göre medali ile tazip olunmuş sabitlerimiz Erdey Medov, Mehmet Abdullayev vaktiyle tribun önünden geçen askerlerle cephe bölgesinde bir yerde hizmet etmiş ve öz müqəddəs şehitlikleriyle Azerbaycan askerinin vətən uğrunda canlarından, kanlarından da belə geçməyə her an hazır olduklarını təsdiq etmişler. Azerbaycan Prezidenti Cənab İlham Əliyev demişti, bizim ordumuzda minlerle, on minlerle mübariz kimi, herif kimi kahramanlar vardır. Onlar Ali Başkomandanın emrini gözlüyorlar. Onlar öz doğma torpaklarını azad etmek için her an hazırdırlar. Azerbaycan silmeramları inanlı adımlarla tribün önünden geçirler. Suisid Devlet Mühafizə Xidmətinin Milli Qvardiyası tribuna yaxınlaşır. Onlar devlet mühafizə obyektlərinin, həmçinin mühafizə obyektlərinin qorunmasında, mərasim tədbirlərinin yüksək səviyyədə təşkilində hüsusi rol oynayırlar. Milli Təhlükəsizlik Nazirliyini təmsil edən bölmə vətənin ıslanmış və sadiq övladları Azərbaycanın milli maraqlarının qorunmasında çox mühim və əhəmiyyətli funksiyaları uğurla yerinə yetirirlər. Fövqəladə Hallar Nazirliyi Mülki Müdafiə Qoşunlarının bölməsi onlar vətən qarşısında öz xidməti vəzifələrini şərəflə yerinə yetirdi. Nəinki Respublikamızda, eləcə də digər ölkələrdə təbii fəlakətlərin və qəzaların nəticələrinin aradan qaldırılmasında böyük səy göstərirlər. Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının təmsilçiləri bu öndərimiz Heydər Əliyev demişdi. Vətən sərhəddən başlanır. Sərhəd hər bir müstəqil dövlət üçün çox əsasdır. Vacib bir sahədir və təbiidir ki, sərhədin qorunmasında xidmət göstərən hər kəs xalqımızın hörmət və ehtiramına layiqdir. Qarşılarına qoyulmuş döyüş və tutu tapşırıqları müvəqqətlə yerinə yetirən vətən sərhədlərinin mühafizəsini təmin etməkdən böyük şərəf və qürur duyan Dövlət Sərhəd Xidmətinin çevik hərəkət qüvvələri. Daxili İşlər Nazirliyinin daxili qoşunlarının hüsusi təyinatlıları. Onlar daxili sabitliyin asayisi qorunması ilə yanaşı həm də
Azerbaycan'ın erazi bütünlüğü uğrunda mübarizede, devlet çevresi cehberin gazlanmasında da vatanın sadık esirleri olduklarını bir daha tespit etmişler. Tahrik olsunla neçe neçe milli kahraman getirilmiştir. Erdi deniz kuvvelerinin deniz piyadaları, onlar her an her bir emri yerine getirmeye hazır ve kadirdirler. Müdafiye Nazirliği'nin hususi teminatları, onlar herhangi bir tavsiyeyi istenilen anda ve şeraitte uğurla yerine getirirler. Birim ilgiyası bir gelmeye taktik terimlerde hususi teminatla hem işe büyük bir şakarlık ve ustarı mümaş ettirmişler. Aile başkanından demişti, bugünkü terimler bir daha Azerbaycan ordusunun bütün silah kuvvelerinin kudretini gösterir. Biz vatan uğrunda, orhan uğrunda mübarizeye birlikte çıkacağız. Bütün Azerbaycan halkı seferber olunacaktır. Bütün silahlı birleşmeler seferber olunacaktır. Bu terimlerin esas meksedi ondan ibarettir ki biz bilge sayılarla öz doğma torpaklarımızı işgalcılardan azat edelim. Azerbaycan Respublikası Prezidenti'nin 25 Eylül 2011. yıl tarihli serencamıyla Müdafiye Nazirliği'nin erdi konuşularının ve mülki işçilerinin vesile maaşlarının mübadik olarak 25 ve 10 faiz artırılması, 59 nefer erdi konuşunun 3. dereceli vatana hizmete göre ordunun vatan uğrunda İgidiye göre erdi hizmetlere göre medallarıyla tertip alınması şahsiyette büyük ruh hisleri yaratmış ve bu dikkate göre her bir asker, zabit ve general ülke rehberine minnettardır. Bugünkü bölgesi merdi paradı 200 neferlik birleşmiş herbi orkestri müşahede edilir. Baş herbi dirijör Profesör Alkovnik Yusif Ahımzade'dir. Birazdan herbi teknikaların geçidi başlanacaktır. Azadlık meydanına ilk olarak Susi teyinatlı kuvvelerin Erselan'daki üzerinde Azerbaycan Respublikası'nın istihsalı olan kamyonlar kuraştırılmış
yüksek geçiciliği kabiliyetli motosikletler dahil olur. Onların arkasınca İstiklal sniper tüfekleri, ülkemizde modernize edilmiş tank aleyhine idare olunan TÜTEK raket kompleksleri, muasir tipli en dakik en muasir gırgı tank aleyhine raket kompleksler kuraştırılmış Agrab markalı Suisi zirehli avtomobiller ilerliyor. Azerbaycan istihsalı olan İstiklal 14-15 milimetrelik iri çaplı yarım avtomat sniper tüfengi uzak mesafelere dakik ateş indirme için nezerde tutulmuş atıcı silahtır. Dünyanın birçok ülkelerinde geçirilen müdafiye sanayi sergilerinde Azerbaycan bölmesinde uğurla nümayiş ettirilmiştir. Modernize edilerek muasir tablo vizyol kamera ile teşhis olunmuş TÜTEK tipli tank aleyhine raket kurgusu ve gırgı tipli tank aleyhine raket kompleksi günün istenilen vaktinde ve meteoroloji şeraitte pasif ve aktif optik maniyeler şeraitinde düşmenin muasir ve perspektif zirehli teknikalarını, fortifikasyon kurgularını, canlı kuvvesini, az süratli hava ve su üstü hedeflerini mevzetmek, susturmak için nezerde tutulmuştu. Gırgı tipli tank aleyhine raket kompleksi ateş açtım ve unuttum rejiminde işliyor. Atış uzaklığı 4000 metre, zirih delme kabiliyeti 800 milimetre kadar. Dahili koşulların Storm Sofa markalı zirihli maşınları tribün önünden geçir. Bu zirehli maşınlar insanların, yüklerin muhtelif yol şeraitinde taşınmasını, hemçinin silahlı cinayetkarlara karşı emeliyatlarda şahsiyetin silahlılardan ve partlayıcı maddelerden korunmasını teşkil ediyor. Devlet Serhat Hizmeti'nin yüngül zirehli ve şahsiyet taşıyan zirehli maşınları meydanladı. Kobra, yüngül zirehli dövüş maşınları, şahsiyetin dövüş emniyatları zamanı taşınması ve yüngül zirehli teknikaların, ayrıca da sığınacaklardaki canlı güvelerin mevfedilmesi için nezerde tutulmuştu. Birinci sıradaki yüngül zirehli dövüş maşınlarının üzerinde 12-17 milimetrelik iri çaplı 5 AK'ye implamiyotları. İkinci sıradakilerin üzerinde ise tank aleyhine idare olunan raket kurguları yerleştirilmişti. Onun ardınca şahsiyetin taşınması ve emeliyatların yerine getirilmesi için nezerde tutulan ZTP tipli zirehli transportörler ilerliyorlar. Land Rover 110 zirehli maşınları üzerinde 7-162 milimetrelik iri çaplı PKM ve 12-17 milimetrelik 5 AK'ın plamiyotları yerleştirilmiştir. Silahlı güvelerin Suisi teminatlı bölmelerinin dövüş teminatı için istifade olunan Land Rover ve Mercedes'te Suisi otomobillerin üzerinde çevik asker grupları azadlık meydanına dahil olurlar. Onlar Ali Başkomandanın her bir emrine her an hazırdırlar.
Mercedesler üzerinde yerleştirilmiş kardon tipli 120 milimetrelik özü yergen minatanlar. Bu minatanlar 7 kilometre ateş mesafesine maliktirler. Ve serrast ateş, taktik mobillik, autonom faaliyet için büyük imkanlar yaratırlar. Bu sistem manevra kuvvelerine devamlı ateş desteği vermek için tetbik olunur. Havadan 40 ve 600 kilometre de derinlikte keşfiyatın aparılması için tetbik edilen en müessir, en dakik vasıta olan pilotsuz uçuş aparatları avtomobiller üzerinde tribuna karşısından geçir. Pilotsuz uçuş aparatları arazi ve düşman bayrağı keşfiyat malumatlarının 4 ve 12 saat kimi 6 kilometredek hündürlükten gece ve gündüz real zaman miqyasında video görüntülerine elde edilmesini ve ötürülmesini yüksek dakikliyle temin edilir. Arteriya ve aviyasiya için herdinatlı hedef gösterme imkanlarına malik lazer sistemiyle teşhis edilmiş Karanguş ve Şahin pilotsuz uçuş aparatları Azerbaycan Respublikası'nın istihsalıdır. Bayguş gözü müşahide stansiyaları bu sistem köy arazide gece ve gündüz real zaman miqyasında avtomatik ve el rejiminde müşahide aparır, coğrafi koordinatları tayin ediyor. 100 milimetrelik MT-12 süngü topları. Bu toplar düşmenin 8-12 kilometre uzaklıkta yerleşen sığınacaklardan kenarda ve yüngül sehra tipli maniyelerin arkasında yerleşen canlı kuvvetinin ateş ve vasitelerinin mahvedilmesi için. Ayrıca da 4 kilometre kadar mesafeden tanklarının, öz yeriyen artilleri kurgularının, zirehli transportörlerinin ve diğer zirehli dövüş vasitelerinin dağıtılması için nezarda tutulmuştu. 122 milimetrelik D-30A Gürze 1 haubitsaları ve 152 milimetrelik D-20 Gürze top haubitsaları. Gürze 1'ler düşmenin 15-13 kilometre. Gürzeler ise 17-14 kilometre uzakta yerleşen sığınacaklarında gizlenmiş canlı kuvvetinin kedaların ateş vasitelerinin mahvedilmesi, sehra tipli ve uzun müddetli mani ateş noktalarının dağıtılması, düşmenin artilleriyası, motomekanikleştirilmiş vasiteleri ve tankları ile mübarize için tayin edilir. Bugün Azerbaycan Silahlı Kuvvetleri'nin artilleriye koşullarında olan bütün artilleriye sistemleri en müessir, suisi, uzak menzilli ve kudretli mermilerle teşhis olunmuştur. 130 milimetrelik M46 F topları düşmenin 27-15 kilometre uzaklıkta yerleşen artilleriyası ve minatanları ile mübarize canlı kuvvetini, ayrıca da zirehli teknikalarının cemleşme rayonlarında susturulması, torpaktan uzun müddetli müdafiye tikillerinin ve diğer sehra tipli mühkem tikillerinin dağıtılması, düşmenin arka cephesinin ateşe tutulması, öz yergen artilleriyası ve ağır tankları ile mübarize için tayin edilmiştir. Milimetrelik 2A36 yatakan topları ise 28-15 kilometre uzaklıkta yerleşen düşman artilleriyasının, minatanlarının ve diğer ateş vasitelerinin, canlı kuvvetinin, ağır tanklarının, öz yeriyen kurgularının marşta, cemleşme rayonlarında ve dağ mentegelerinde mahvedilmesi, arka cephesinde koşunları idaresi organlarının susturulması, hemçinin düşmenin sehra ve üzüm müddetli müdafiye kurgularının dağıtılması için tayin edilmişti. Bizde 107 milimetrelik reaktif bırakıcı kurguları. Bu kurgular düşmenin 8 kilometrelik uzaklığında yerleşen kendileşme rayonlarında açıkta ve örtüde yerleşmiş silah, teknika, canlı kuvvetli mahvedilmesi için tayin edilmişti. 122 milimetrelik BM-21 dolu kompleksleri, düşmenin 20-14 kilometre uzaklığında yerleşen
Cəmləşmə rayonlarında canlı qüvvəsinin, döyüş texnikasının, artilleriya və minaxın batereyalarının məhv edilməsi üçün təyin edilmişdir. Dolu bir ən müasir reaktiv yaylım atəş sistemləri, nəqliyyat doldurma maşınları, leysan, şimşək, qasırğa, döyüş maşınları və nöqtə 9K-79-1 taktiki raket kompleksləri azadlıq meydanındadır. 122 mm'lik dolu bir 20.4 km, 160 mm'lik leysan 45 km, 300 mm'lik şimşək 150 km, 300 mm'lik qasırğa isə 70 km və 90 km məsafələrə reaktiv mərmi atmaqla düşmənin ən uzaq dərinliklərində günün istənilən vaxtında cəmləşmə rayonlarında marşda və döyüş düzülüşündə tank, motatıcı, piyada və artilleriya bölmələrinə, enmə meydançalarında vertolyot bölmələrinə, raket hücumundan müdafiə bölmələrinə, hava və dəniz desant bölmələrinə, idarə etmə məntəqələrinə, hərbi təyinatlı strateji obyektlərinə tələfat vermək üçün nəzərdə tutulmuşdur. Nöqtə 9K-79-1 taktiki raket kompleksləri 120 km məsafədə düşmənin dərinliyində yerləşmiş canlı qüvvəsini, atəş vasitələrini, motor, piyada və tank bölmələrini, təşkil zərbə komplekslərini, artilleriya, raket, hava hücumundan müdafiə və vertolyot məntəqələrini, komanda məntəqələrini və digər vacib hərbi strateji obyektlərini məhv etmək üçün nəzərdə tutulmuşdur. Müdafiə Nazirliyi hərbi hava qüvvələrinin, hava hücumundan müdafiə qoşunlarının, hərbi döyüş texnikalarının keçidi başlanır. Onlar hərbi hava qüvvələrinin döyüş bayrağı altında tribunaya yaxınlaşırlar. Modernləşdirilmiş S-125-2TM Kaman Zenit raket kompleksləri. Bu Zenit raket kompleksləri alçaq və ən alçaq hündürlükdə uçan müasir hava hücumu vasitələrinin mürəkkəb maniyyə şəraitində məhvi üçün təyin edilir. Azərbaycanda yüksək dəqiqliklə aparılmış modernləşdirmə nəticəsində bu Zenit raket komplekslərinin maksimal vurma qabiliyyəti 35 km qədər artırılmış. Eyni zamanda kompleksin radio element bazası tamamilə yeniləşdirilərək rəqəmsal sistemə çevrilmişdir. Ehtiyac olduğu halda S-125-2TM Kaman Zenit raket kompleksləri yerüstü hədəflərə qarşı həmçinin düşmənin radiotexniki vasitələrini məhv üçün istifadə edilir. Yüksək hündürlükdə uçan sürətli təyyarələri, qanadlı raketləri və başqa hava hücum vasitələrini uzaq məsafədən havada vurulması üçün təyin edilmiş S-200C qalxan Zenit raket kompleksləri. Kompleksin əsas tapşırığı müxtəlif növ kəşfiyyat uçuşu yaxud radiomaniyyələr tətbiq edən uçuş aparatlarını, hava idarə etmə və komanda məntəqələrini məhv etməkdir. Məhv etmə zonasının uzay məsafəsi 255 km, maksimal hündürlüyü isə 40 km'dir. S-300-BMU-2 favorit Zenit raket sistemi. Zenit raket sisteminin atəş vasitələri mürəkkəb taktiki və intensiv radiomaniyyə şəraitində aviasiyanın qanadlı, strateji, aeroballistik, taktiki və operativ taktiki ballistik raketlərin və digər hava hücum vasitələrinin zərbələrindən yüksək effektiv müdafiə üçün təyin edilmişdir. Məhv etmə zonasının uzay məsafəsi hədəflərə qarşı 200 km'dir.
S-300 TM bu iki favorit yeni trajesteni aynı anda saniyede 2800 metr süratle uçan 6 muhtelif hedefe karşı göğüs faaliyet yaparız ve 10 metreden 27 bin metre kadar hündürlükte hedefleri mahvedir. Asker Evzi Radyolokatı ve Işıklandırma Yönetme Radyolokatörleri S-300 Zenit Raket Kompleksleri ailesinde sonuncu ve en müasir radar sistemlerdir. Asker Evzi Radyolokatı gece ve gündüz bütün hava hedeflerinin aşkar edilmesi, ateş basitelerine hedef gösterici dakik mermatların verilmesi için nezarda tutulmuştur. Bu radyolokatörler basitesiyle bütün pilotlu, pilotlu uçuş aparatlarının hemçinin kanadlı ve balistik raketlerin aşkarlanması temin edilir. Aşkarlanma mesafesi 300 km, aşkarlanma hündürlüğü 100 km'den çok. Azerbaycan Respublikası'nda modernleştirilmiş yüksek dövüş kabiliyetine malik hedef üzere iki kanallı Arı-1T mobil autonom zenit raket kompleksi. Takdim edilen zenit raket kompleksinde istilik görüntülü optik cihazlar kullanılmıştır. Muhtelif terimlerde sınavdan geçmiş ve en yüksek netice vererek özünü doğrultmuştur. Dahili koşulların arsenalında olan BTR-80A ve Azerbaycan'da modernleştirilmiş silahlı kuvvetlere mahsus BRD'nin iki markalı zirehli transportörler motorcu bölmelerin taşınmasını, onlara dövüş meydanında ateş desteğinin verilmesini ve bilavasıta dövüşün maşından aparılmasını temin eden tekerli üzen zirehli dövüş maşınıdır. BRD'nin iki zirehli keşfiyat dazor maşınları ise en müasir silah modülü ile teçhiz olunmuştur. Modernleştirme neticesinde dahiden idare etme imkanlarına malik olmuştur. İstihdalı olunan ve beynelxalq müdafiə zenit sərgilərində böyük maraqla qarşılanan Matador və Marauder zirehli döyüş maşınları tribuna yaxınlaşırlar. Düşmənin canlı qüvvə və yüngül texnikasının məhv edilməsi, xüsusi təyinatlı əməliyyatların yerinə yetirilməsi üçün nəzərdə tutulmuşdur. Yüksək keçid manevrinə malikdir və ən böyük xüsusiyyətlərindən biri isə hangi əleyhinə minaların təsirine davamlılığı ile seçilir. İri çaplı müasir silahlarla komplektleştirilmiştir. Dahilden idare etme imkanlarına maliktir. 8-12 neferlik suisit çevik grupların tergesiz taşınmasını temin edir. Ali Başkomandanımız Cenab-ı İlham Əliyev bu zirehli dövüş maşınlarının kan arkasına geçerek ilk defa şahsen özü idare etmiştir. BMP 3, BMP 3 ve BMP 2, BMP 2 markalı piyadaların dövüş maşınları güçlü, yüksek dakikliğiyle vuran silahı, zirehli müdafiyesi ve yüksek manevriliği olan tırtıllı dövüş maşını olup dövüş meydanında faaliyet gösteren
piyadaların mobilliğinin, silahlanmasını ve müdafiyesini temin etmek için tayin edilmişti. İhtiyar atı sureti Malik Top ve Tangaleyne idare olunan raket sistemiyle silahlanmıştı. Azerbaycan'da B1-1 ve B1-2 piyada dövüş maşınlarında intensif modernleştirme işleri uğurla devam ettirilmektedir. B1-2'lerin ilk nümuneleri silahlı güvelerin mübabik hisselerini silahlanmasına kabul edilmiştir. Özü yeriyen Gerenfil harpistaları. Bu tipli özü yeriyen harpistalar düşmenin 15-13 km uzakta yerleşen açık sahada ve sahra tipli sığınacaklarda izlenmiş canlı güvesinin yadaların ateş bestelerinin mahvedilmesi, sahra tipli ve uzun müddetli mani ateş noktalarının dağıtılması, düşmenin artilleriyası, moto mekanikleştirilmiş basiteleri ve tanklarına karşı mübarece için tayin edilir. ...152 milimetrelik öz yeriyen Benövşe harpistalar. Düşmenin 17 kilometre uzakta yerleşen artilleriyasının, min atanlarının, tanklarının, diğer zireyli hedeflerin ve ateş bestelerinin açık sahada ve sehra tipi sığınacaklarda gizlenmiş canlı güvesinin mahvedilmesi, sehra tipli ve uzun müddetli mani ateş noktalarının dağıtılması için tayin edilmişti. Post-Sovet mekanında en nehenk uzak vuran ve strateji teyinatlı silah olarak halihazırda Azerbaycan Silahlı Güvelerinin silahlandırılmasında mevcut olan 203 milimetrelik özü yeriyen Nergis topları. Bu tip özü yeriyen toplar düşmenin 17-15 kilometre uzaklığında yerleşen artilleriyasının, min atanlarının, tenkasının ve diğer basitelerinin mevhü için tayin edilmişti. Dövüş teknikası paradını T-72 tankları Azerbaycan aslanları bitirir. Bu tanklar silahlı güvelerimizin esas dövüş tankıdır. Göğe ateş gücüne, etibarlı zirehe, yüksek manevra kabiliyetine malikti. Azerbaycan'da medenleşme neticesinde tanklar son muasir taleplere uygunlaştırılmış, ateşi ve dövüşü idare etme sistemleri tekmilleştirilmiş ve tam kompüterleştirilmişti. Üzerinde parılmış modernizme neticesinde istenilen hava şeraitinde gece ve gündüz birinci ateşten hedefi 100% dakikliğiyle mahvetme imkanına malikti. Dünya harp tarihine şanlı sayfeler yazmış iki deve Sovyet Sağ kahramanı kudretli serkerde Hazi Aslanov'un davamçıları olan Azerbaycan tankçıları T-72 tipli Azerbaycan aslanlarını teşekkürlükle idare edir ve emindirler ki onlar tezliyle Cennet Karabağımızdan getirecekleri galebe müjdesiyle halkımızı sevindirecekler. Azerbaycan Herbay Hava Güvelerinin dövüş vertolyotları ve dövüş teyareleri azadlık meydanına yakınlaşırlar. Ulu önderimiz Heydar Aliyev 14 yıl bundan önce deyirdi: ben isteyirim ki bizim cesur şahinlerimiz olsun. Bu şahinler öz meharetlerini bütün dünyaya göstersinler. O cümleden geçmiş illerde bizim millete bu sahili başarısız kimi kıymet veren adamlara göstersinler ki Azerbaycanlılar
hər birisinin öhdəsindən gəlmək bacarır. Azərbaycanlının istedadı, qabiliyyəti, havanı, səmanı fərd etməkdə də ən yüksək səviyyədə ola bilər. Çox sevinirəm ki, indi milli şahinlərimiz var. Sevinirəm ki, bizim şahinlərimiz Azərbaycanın səmasını daim qormağa qadirdirlər. Ərbaba qüvvələrin uçuş nümayişini 1008 tipli vertolyot Azərbaycan Respublikasının dövlət bayrağını aparması ilə açır. Eşk olsun Azərbaycan bayrağına! Yaşasın müstəqil Azərbaycan Respublikası! Azərbaycan bayrağı bizim ürəyimizdir, canımızdır, qürur mənbəyimizdir. Ərbaba qüvvələrin uçuş nümayişini Mi 17, 1, 5 və Mi 8 tipli vertolyotlar kolonu davam etdirir. Bu vertolyotlar düşmənin ön xəttində və yaxın taktik dərinliyində hərəkətli və hərəkətsiz yer üstü hədəfləri məhv etmək üçün döyüş meydanına desan çıxarmaq, arxa cəbhə təminatı və həmçinin tibbi təhlükələr üçün təyin edilmişdi. Vertolyotda 24 nəfər desant üçün yer nəzərdə tutulur. Maksimal uçuş sürəti 250 km/saatdir. Mi-171, Mi-172 və K-32 vertolyotların təyinatı dəniz qüvvələrinin maraqları üçün hərəkət edərək mühim tapşırıqları yerinə yetirməkdir. Vertolyotlar, quru qoşunları bütün dev döyüş əməliyyatlarında bir hava silahından ateşlə dəstəkləyir. Vertolyotda uçuş heyəti 3 nəfərdən ibarətdir. 8 nəfər desant üçün yer nəzərdə tutulur. Vertolyotun müdafiəsinin artırılması üçün pilotlar kabinəsi zirehlənmiş, yanacaq bakları xüsusi örtü ilə mühafizə edilmiş, yanğın əleyhinə mühafizə sistemi tətbiq olunmuş, mühərriklərin işlənmiş qazların çıxması üçün xüsusi boru sistemi tətbiq edilmişdir. Birazdan modernize edilmiş MiG-29 tipli təyyarələr Azadlıq meydanının üzərindən uçacaqlar. Bu təyyarələr döyüş əməliyyatlarında qoşunları düşmənin aviasiya həmlələrindən qorumaq, düşmən təyyarələrini havada məhv etmək, düşmənin yerüstü hədəflərini zərbəyə endirmək üçün nəzərdə tutulub. Düşmənin havada hərəkət edən və hərəkətsiz yerüstü hədəflərini, həmçinin yaxın taktik əməliyyat dərinliyində ön xəttdə müşahidə olunan həmlə və qırıcı təyyarələrini məhv etmək üçün təyin edilmişdir. MiG-29 tipli təyyarələr birazdan Azadlıq meydanının üzərindən uçacaqdır. MiG-29 tipli təyyarələr. Həmin təyyarə, rabitə, ölkə mənsubiyyətini təyib etmə sistemi radiolokasiya nişangə kompleksləri ilə təşhis olunur. Bu sistem ilə təşhis edilmiş qırıcılar hava hədəflərini 75 km məsafədə qarşılıqlı kursunda yerüstü hədəflərini 65 km məsafədə çatma kursunda 35 km məsafədə təyin etmə qabiliyyətinə malikdir. Su-25 tipli təyyarələr. Su-25 tipli
təyyarələr, quru qoşunlarını, hərbi dəniz qüvvələrini bütün döyüş növlərində, döyüş əməliyyatları istiqamətlərində bilavasitə havadan dəstəkləyir. Düşmənin vizual göründü şəraitində hərəkət edən hərəkətsiz, kiçik ölçülü yerüstü hədəflərini, həmçinin yaxın əməliyyat dərinliyində ön xəttdə müşahidə olunan kiçik sürət oluşan hava hədəflərini məhv edir. Su-25 tipli təyyarələr qrupuna Azərbaycan bayrağı ordenli Polkovnik leytenant Nambik İslamzadə rəhbərlik edir. Su-25 tipli təyyarələr qoyulmuş tapşırığı yerinə yetirmək üçün təyyarə, rabitə vasitəsi, ölkə mənsubiyyətini təyin etmə sistemi, radioelektron əks təsir vasitəsi, aktiv radioteknik maneə stansiyası, infraqırmızı istilik patronları atan vasitə ilə təmin olunur. Yerli L-39 təlim məşq təyyarələri uçuş məktəblərinin kursantlarına ilk uçuşları açlamaq, hava qüvvələrinin pilotlarına gündüz, gecə, adi və mürəkkəb hava şəraitində gözlə görünən hava və yer hədəflərinə qarşı döyüş tətbiq elementlərinin istifadə edilməsi qaydalarını öyrətmək və uçuş heyətinin təlim uçuşlarını keçirmək üçün təyin edilir. İki yerli L-39 təlim məşq təyyarələr cütlüyü. İki yerli L-39 təlim məşq təyyarələri dördlüyü. Azərbaycan milli şahinlərinin böyük məharət idarə etdikləri MiG-29 və Su-25 təyyarələri Azərbaycan hərbi hava qüvvələrinin uçuşlarını davam etdirirlər. MiG-29 təyyarələr cütlüyü.